COVID-19 virusuna qarşı peyvənd vurulmasına dair məlumatları saxtalaşdıran vəzifəli şəxslərin qanunsuz əməlləri ifşa edilib. Suraxanı rayonu 24 saylı Birləşmiş Şəhər Xəstəxanasının vəzifəli şəxslərinin qanunsuz hərəkətləri barədə daxil olan müraciət əsasında Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib. Sözü gedən tibb müəssisəsinin vəzifəli şəxslərinin ayrı-ayrı vətəndaşlara peyvənd vurulmadan COVID-19 vaksinasiyası üzrə məlumat formasında peyvənd edilmələri ilə bağlı yalan məlumatları daxil etmələri müqabilində xəstəxananın inzibati binasında onlardan müxtəlif məbləğlərdə pul almalarına əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən faktlar üzrə cinayət işi açılıb, araşdırmalar davam etdirilir.